Vətən müharibəsində qalibiyyət bizə böyük qürur hissi yaşatmaqla bərabər həm də çox şey öyrətdi. Dostu, düşməni tanıdıq, səmimi olanları, fərqli məqsəd güdənləri gördük. İkili standartların nəinki aradan qalxdığını, əksinə daha da qabarıq təzahürünə şahid olduq. Elə bəzi qərb mediasında olduğu kimi, özünə sərf edəni işıqlandırıb, lazım olmayanı görməzliyə vurmaq onlar üçün çox asan məsələdir. Bu tipli mətbuat orqanlarında çalışanlardan hər hansı biri sərf etməyəni yazmaq istəyəndə onu kənarlaşdırmağı da bacarırlar. Alman tarixçi alim Michael Hess şərq aləmini dərindən bilir. Qafqaza vurğun olan tarixçi təkcə Qarabağ haqqında iki kitab yazıb. Deyir, ikinci Qarabağ müharibəsi başlayanda da özümə borc bilib, o yerlərin tarixini, hadisələri özündə əks etdirən məqalə yazdım ki, hər gün bu müharibədən işidən Alman oxucu Qarabağ haqqında geniş təsəvvürə malik olsun. Nəticə isə onun özü üçün gözlənilməz olub. Mən məqaləni yazıb Berliner Zeitung qəzetinə göndərdim. Tezliklə mənə cavab gəldi ki, məqalə birinci gün axşam saatlarında qəzetin internet səhifəsində yayılacaq. Növbəti gün isə özündə dərc olunacaq. Mən bu barədə öz Facebook səhifəmdə də elan verdim. Axşama bir neçə saat qalmışsa daha bir e-mail aldım. Orada qeyd edirdilər ki, bəzi texniki problemlərə görə məqalənin işıqlandırılması qeyri-müəyyən vaxta təxirə salınır. Əlavə də yazmışlar ki, dəqiqləşən kimi mənə məlumat verəcəklər. Düz ümid edirəm ki, gec də olsa bu yanlışlığı aradan qaldıracaqlar. Məsələ burasındadır ki, redaksiya məqaləni ümumiyyətlə dərc etməyəcəyini hələ də yazılı bildirməyib. Cənab Hessin yazdığı bu kitablar Qarabağ həqiqətlərini tarixi faktlarla ortaya qoyur və ciddi araşdırmanın məhsuludur. Bu işin ərsəyə gəlməsi üçün illərini sərf edən müəllif nəticədən qürurla danışır. Elə məqalənin dərc olunmamasında da bu kitabların dırnaqarası desək günahı ola bilərmi deyə soruşduqda Alman tarixçi hələ də buna inanmaq istəmədiyini dedi. Mən heç düşünmürəm ki, onlar bu kitabları oxuyublar. Ola bilsin ki, yalnız Wikipediyada məlumat almış olsunlar. Hər halda inanmaq istərdim ki, bu həqiqətən də texniki səbəblərdən irəli gəlib. Digər tərəfdən isə artıq bir aydır ki, mənə konkret bir cavab verməmələri müəyyən şübhələr doğurur. Bilirsiniz, mən media eksperti və ya siyasətlə məşğul olan adam deyiləm. Mənim öz işim var, onu da vicdanla yerinə yetirirəm. Mən qərb mediasında ikili standartlara inanmaq da istəmirəm. Bunun pis nəticələri ola bilər, amma indi bəzi məsələləri özüm üçün yenidən götür-qoy edirəm və ikili standartlardan şübhələnmək üçün əsaslar yaranmağa başlayır. Müəllif gözləməyin artıq mənasız olduğunu deyir. Məqalənin isə hələ də öz aktuallığını saxladığını bildirir. Ona görə də tarixçi alim hazırda həm bu məqaləni, həm də digər fikirlərini sosial şəbəkələrdəki səhifələrində paylaşır. Qarabağ və onun ətrafında baş verənlər barədə dəqiq məlumat almaq istəyən alman dilli oxucularını da bu səhifələrə dəvət edir. Şahin Abbasov, İnna Paul, ATV-nin Avropa bürosundan.